Bugün 27 sentyabr, müharibədən 4 il ötür. Allah bütün şəhid qardaşlarımıza rəhmət eləsin. Hər birimizin borcudur şəhid qardaşlarımızı yad eləmək. Təkcə bu günləri yox, anım günləri yox. Hər gün bizim borcumuzdur ki, bu şəhid qardaşlarımızı yad eləmək. Çünki həqiqətən də Azərbaycanımız bu günləri bu şəhid qardaşlarımızın sayəsində durur və biz vətəndaş olaraq bu günləri şəhid qardaşlarımızın sayəsində nəfəs alırıq əzizlərim. Bir daha şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə, veteranlarımıza Allahdan uzun ömür, can sağlığı arzulayıram. Qazi veteranlarımız da bizim şəhidlərimizin yadigarlarıdır əzizlərim. Allahu Ekberlə döyüşə girdiniz. Döyüşdə mərdliyinizi göstərdiniz. Siz bu vətən yolunda can verdiniz. Unutmaq olar mı sizi şəhidlər? Sizlər üçün qan ağladı gözlər. Tarixə saldınız silinməz izlər. Siz şəhid oldunuz. Yaşayaq bizlər. Unutmaq olar mı sizi şəhidlər?